Salam değerli izleyiciler, Aznews kanalına hoş geldiniz. Yeni bir video ile karşınızdayız. Kimdir rubrikamızın bu dəfəki konağı? Toy haberi ile səsküyə səhəb olan müğənni Seyidə Sultan olacaq. Kimdir rubrikamızın əvvəlki videolarına baxmaq üçün Aznews kanalının playlist sersiyasından Kimdir playlistini klikləyin. Son olarak videoya başlamazdan əvvəl kanalımıza yeni gələn izləyicilərdən Aznews kanalına abunə olaraq bizə dəstək olmalarını xahiş edirik. Xoş izləmələr. Seyidə Sultan 9 Mart 1983-cü ildə Bakı şəhərində dünyaya göz açıb. 40 yaşındadır. Balıqlar bürcündəndir. Anası Svetlana Sultanov müəllimdir və uşaq bağçasında müdir vəzifəsində çalışır. Atası isə fərdi sahibkar olub. 2007-ci ildə qaraciyər sirozundan vəfat edib. Seyidə Sultanın iki bacısı var. Hər ikisi ailəlidir. Müğənni Bakı şəhəri 272 saylı orta məktəbin məzunudur. Orta məktəbi bitirdikdən sonra Azərbaycan Dövlət Mədəniyyət və İnsiyyət Universitetinin vokal fakültəsinə qəbul olunub. Tələbə olarkən ilk dəfə Pöhrü adlı musiqi müsabiqəsində qoşulub və qalib olub. Daha sonra bir vaxtların məşhur mahnı müsabiqəsi olan Bakı Payızı müsabiqəsində qatılıb və burada da birinci yerə layiq görülüb. 2001-2003-cü illərdə solo fəaliyyət göstərib. Daha sonra Vaqif Kərəzadənin rəhbərliyi getdi və Trio Pop qrupunda çıxış etməyə başlayıb. 2007-ci ildə isə qrupdan ayrılaraq yenidən solo kariyerasına davam edib. Seyidə Sultan ilk ifa etdiyi mahnı Naz-Naz olub. İlk albumu olan birinci 2008-ci il ışıq üzü görüb. Müğənninin ifa etdiyi ikisi bir boyda Sən idin, Hərdən arada Gecələr adlı mahnıları onu xalq arasında populyarlaşdırıb. Müğənninlik fəaliyyəti ilə yanaşı özünü aparıcı kimi də sınayıb. Bir müddət Space Tele kanalında yayınlanan Əsr Şu adlı verilişdə fəaliyyət edib. Seyidə Sultan hazırda subaydır. Bir müddət əvvəl o sentyabrın 19-unda toy olacağını açıqlayıb. Hətta bəzi həmkarlarını da toya dəvət edib. Lakin evlənəcəyi şəxs haqqında məlumat verməyib. Bir neçə il əvvəl müğənni Niyam Salami ona evlilik təklif edib. Seyidə Sultan isə bu təklifə yox cavabı verərək aşağıdakı sözlər deyib. Ona heç vaxt o gözlə baxmamışam. O mənim qaqaşımdır. İnfak keçirdirəm. Mənə elə ərə getmək lazım deyil. Cəmmatı görə yalandan onu etmək istəmirəm. Əziz izləyicilər, videomuzu bəyəndinizsə, bəyən düyməsini basmağı və Yeni videolarımızdan daha tez xəbərdar olmaq üçün Aznews kanalına abunə olaraq bildirişlər açmağı unutmayın. Gələcək videolarımızda hansı mövzu olmasını istəyirsinizsə, hər bölməsində öz fikirlərinizi bizimlə bölüşə bilərsiniz. Yeni videolarda görüşmək diləyilə sağ olun.